Herkes hayır hanımlar. Bugün durumlarından görmüşsünüz. Hal-hazırda Paşabahçe Mağazalar Şəbəkəsinin bir filialındayım. Hansılar ki Neftçilər metrosunun yaxınlığındadır. Və istəyirəm ki, mən durumlarında danışmışam, amma peşəkardan eşitmək və mağazanın rəsmi nümayəndəsindən eşitmək daha xoşdur. Ona görə də xahiş etdim ki, Elvin bəy bizə təqdim etsin məhsulları. Elvin bəy, mən istəyirəm bakallar barədə xanımlarınızı məlumatlandırasınız. Paşabahçe firmasının rəsmi distributoru olaraq artıq 20 ildən çoxdur fəaliyyət göstəririk. Bir neçə filiallarımız var. Sizə təqdim olunan mallar Baron Table və müxtəlif bakal çeşidləridir. Artıq bizim yeni filialımız da fəaliyyət göstərməyə başlayacaq. Orada səfayət olacaq. Siz sağ olun. Evet. İnşallah orada gözləyirik sizi. Növbəti mağazanız Nermanov metrosu yaxınlığında. Evet. Təbriz prospektində olacaq. Digər ünvanlarımız haradadır? Həzəslanan metrosunun çıxışında Məhəmməd Adi E73, bir də Sədərək filiallarımız da var. Sədərəkdə Şirniyyat bazarındadır. Bəli, 13.30 və 20.16 bazar. Aha, 13.30 və 20.16. İki mağazamız var Şirniyyatda. Bəli, iki mağazamız fəaliyyət göstərir. Bəli, və onu qeyd etmək istəyirəm ki, xanımlar, artıq mağaza haqqında ətraflı məlumatım var. Paşabahçe firmasının rəsmi nümayəndəsisiniz. Bəli, rəsmi nümayəndəliyik. Toptan satış, toptan və pərakəndə qiymətləri. Toptan və pərakəndə satış gibi fəaliyyət göstərir. Məsələn, xanımlar pərakəndə təhdik almaq istəyirlər. Yəqin ki, qiymətlər elə toptan satış münasibdir, bəli, münasibdir. Kifayət qədər münasibdir. Yəni, rəsmi distributor olduğumuz üçün, yəni, şəhərdə ən ucuz demək olar ki, qiymətlər də bizdədir. Yəni, buyurub yaxınlaşıb əldə edə bilərlər. İstənilən çeşid bakal və Paşabahçənin digər məhsulları bizdə mövcuddur. Xanımlar, baxın, məsələn, bu dəsti göstərmək istəyirəm. Bunun rəngliləri də var. Hal-hazırda rəngli modelləri yalnız bulardır. Elisanın böyük versiyaları gəlir. Bu nə dadın? Elisa modelidir. Paşabahçe məhsuldur. Burada... Mən istəyirəm qiyməti deyək. Məsələn, fərqli xanımlar bilsinlər. Dörtlü qiymətlərin, dörtlü şeylə satılır, karobkada satılır. Karobkada 4 ədəd olur, 12 manatdır. Yəni, 4 ədədinin qiyməti. 12 manatdır. Bəs bu balaca? 11 manatda balaca açıqasının qiymətidir, 4 dənə alır içərisində. Çox yaxşı, çox yaxşı. Baxın xanımlar, məsələn, mənim ən sevdiyim dəstdir bu. Bu bəli, bakal dəstləri. Bu şərab bakal dəstidir, Enoteka gedir. Bəli. Enoteka. Altılı baxın, qiymətidir. Altılı qiyməti 21 manata. Görün necə incədir, necə zərifdir. Məsələn, burada digər qiymətlər də var. Məsələn, çox incədir, çox gözəldir xanımlar. Bunlar tərkibində kristal, billur var tərkibində, çox gözəldir. İstənilən çeşidi var, həm evlər üçün, həm də digər obyektlər üçün. Yəni, ben məsələn, restoranlar, ofislər, ofislər üçün, evlər üçün də otellər, bütün... müraciət edə bilərlər toptan satış qiymətinə istədikləri. Modelləri əldə edə bilərlər, çox modellər gözəldirlər. Modellər çox vaxt adlan deyilir, yəni burada hər modelin özünün adı var, xüsus adı var, bəli. Paşabahçe, misal üçün Elisa var, Enoteka var, mən indi sizə göstərdiyim sayda maddələr. Xanımlar, baxın necə gözəldir, ən sevdiyim... Martini var. Martini, aha, adını bilmiş oldum, Martini ilə. Martini, bu Martini daha incədir. O da Wilmax firmasındandır, bu Paşabahçe firmasında, bu da Wilmax firmasındır. Bizdə bilirsiniz, 2-3 daha doğrusu brendin. Rəsmi nümayəndəliyi var. Baybondu, Paşabahçədə, Wilmax-da və hətta 4-cüyünü də saya bilərəm. İran istehsalının hətta təqdişdə 4-cü bizim rəsmi distributor olduğumuz firmadır. Onların hamısı bizim mağazamızdan əldə edə bilərsiniz. Mən xanımlara maraqlı bir şeyləri göstərmək istəyirəm. Baxın xanımlar, necə incədir və maraqlıdır. Bəli, 14% xrustal olduğu üçün onlar nazik olur. Çox gözəldirlər. Baxın, burada onun belə altlı modeli də var. Bəli. Hamısı bir-birindən gözəldir həqiqətən də. Həm də ki, məni qiymətlər çox münasibdir xanımlar. Bax, burada qiymət var. İkili qiymət. İkili qiymət. Xristallar biraz o birilərinə nisbətən daha bahadır. Amma baha deməzdim axı. Yəni 2 manat 50 qəpiyə olur qiymət. Tərkibinə görə çox gözəldir. 2 manat 50 qəpiyə çox yaxşıdır. Yəni ikisinin qiyməti 5 manat 10 qəpikdir. Çox yaxşıdır. Wilmax brendində dediyim kimi bizdə rəsmi nümayəndəliyi var. Ona görə də biz həm də Wilmax brendinin rəsmi distributoruyuq. Wilmax İngiltərə brendidir. Bəli, İngiltərə brendidir. Və çox gözəl keyfiyyətli. Azərbaycanda rəsmi distributoru bizimdir. Bəli. Farfır mallardır, məhsullardır.
Bunlar da çox gözəldir xanımlar, baxın. Bunlar da incə bir şüşədəndir. Bəli, çox gözəldirlər. Qiyməti 33 manat 80 qəpik deyəcəm. Mən fürsətdən istifadə edeyim, sizə qiymətləri deyim. Qiymətləri də deyim. Bəli. Burada bu dəstin bir ədədinin qiymətidir. Nəlbəki və çaşqı olaraq tək-tək satılır. Bunun özəlliyi nə olsa deyim. Məsəl üçün, almışsınız 6 ədəd, evdə qırılıb bir ədəd. Bəli. Gəlib bir ədəd istənilən nəlbəkisini və ya çaşqasını əldə edə bilərsiniz. Bəli, rəsmi yəni, mağaza olduğuna görə. Rəsmi mağaza olduğuna görə tək-tək sata bilmə ixtiyarımız var bizim. Bəli. 10 manat 70 qəpik nəlbəkisi də 12 manat 30 qəpik də çaşqasıdır. Çox üstü qəşəngdir. İşləməli modellərdir, bəli. Xanımlar, ən sevdiyim Vilmax'ın dəstidir. Julia modelidir, Julia. Özəl dəstidir Vilmax firmasının. Julia modeli. Julia Vysotskaya'nın adına yemək veriliş aparan xanım var, onun adına istehsallanmaq, bəli, Rusiyalı. Julia Vysotskaya'nın şərəfinə Julia dəsti, xanımlar. Gözəl, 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 mühtəşəm. Və bunun çay dəsti də var. İngiltərə brendi, Vilmax'ın ən sevilən dəstlərindəndir. Bəli. Nə gözəl, ürəyim gitti. Siz də deyəsən qab xəstəsiniz. Mən manyakıyam, xəstəsi deyiləm qab, mənim həyatımdır. Sonuncu bax pulumu paltara yox qaba verərəm. İnstagramımda durumunda yerləşdirmişəm, amma ki durumda qalmır da silinir. İstədim ki səhifə üçün də göstərək. Baxın, ölçü bunlar üstündə, üstündə. Hə, ölçülü göstərən termos şüşələrdir. Yəni istiliyə dözümlü şüşələrdir. Bəli, bunu bilmədim. Bakumlandı. Bəli, bakum qapaqlı, özü bambuk qapaqlıdır. İstiliyə dözümlüdür. İstənilən yağ və digər məhsulları içində saxlaya bilərsiniz uzun müddət və keyfiyyətli. Bəs məsələn, mən istəyirəm ki, altında şam yandıram, çay dəmləyəm. Bəli, istəyirsiniz, bəli, elə də elə bilərsiniz. Yəni, yəni istiliyə dözümlüdür. Bitki çayları. Ot çayları üçün çox gözəl. Çox qəşəng. Bundan birini istəyirəm. İnşallah verərəm. Baxın xanımlar, çox gözəl burada, maraqlı. Onlar da farfur çayniklərdir, yüksək istiliyə dözümlüdür. Həm dəmli üçün, həm də ki ləkə kəsmir, qızılmır heç bir şəkildə. Modeli çox gözəldir, ölçüləri də var gördüyünüz bəli, kimi. Bəli, ölçüləri də var, o tərəfdə də sizə çayniklərə baxa bilərsiniz. Çox gözəldirlər. Necə gözəl, maraqlı modellər var. Siz bir onlar bunu... Onlar ərəb kofi dəsti gedir, kofi çayniki gedir. Necə maraqlı, çox qəşəngdir, çox qəşəngdir və bax xanımların çoxu axtarıb, məndə görmüşdülər, Paşa Bahçədən almışam xanımlar. Yüksək keyfiyyətli, istiliyə dözümlü, şamlıq qablardır. İndi gəlin, gəlin. Ürəvi istədiyi bir çeşidli üstünə qoyub. Nümayiş etdirə bilərik. Baxın xanımlar, şam yanır, təsəvvür edirsiniz. Necə gözəl oturdu bura, çox gözəldir, çox. Baxın, məsələn süfrədə. Axşam, şam yandırırsınız, belə gözəl bir süfrə açırsınız. Paşa Bahçə məhsullarında bu Vilmax'dır. Bəli, İngiltərə bəli. Brendidir. Bəli. Yüksək keyfiyyətli qab materialından hazırlanmış. Farfırdır, bəli. Cızılmır, ləkə kəsmir və istiliyə yüksək dəyərlidir. Farfırdır, amma qiymətlər çox münasibdir. Bəli. Həqiqətən. Rəsmi distributor olduğumuza görə. Şəhərdə görə bilərsiniz, amma belə münasib qiyməti görə bilməzsiniz. Yəni Vilmax hər yerdə var, sadəcə biz rəsmi distributoruq. Yəni mağazalara buradan paylanır. Bəli, Azərbaycana ümumiyyətlə biz paylayırıq. Xanımlar, baxın. Siz bir bu boş qabın modelin gözəlliyinə siz bir baxın. Servis spagetti boş qabıdır. Spagetti. Bəli. Və ölçüləri də var. Baxın necə gözəldirlər. Maraqlıdır bunu şapka almağa modeli dəyər. Gedir, şapka modeli. Baxın xanımlar. Bax sonra deməyin Ülviyə göstərmədi. Ülviyə sizin için bir-bir göstərir ki, gələ siz alasınız, süfrənizi maraqlı edərsiniz. Bir baxın bu da çox maraqlıdır. Necə gözəldir, görürsünüz. Yəni, mən fikir verdim ki, Vilmax'da standartdan kənar qablara istimli verilir. Bəli, standartdan kənar qablara istimli verilir. Çox gözəldir. İngilizlər o cəhətdən biraz zövqlüdürlər. Bambular. Bu ilin, keçən ilin, yəni artıq ən dərdlədir. 2-3 artıq dərdlədir. Modellərdə taxta və taxta deyərsində bambudur. Yüksək, bu da istiliyə dözümlüdür və qab yan başına gelir. Xarab olur, xarab olur. Hə, xanımlar, demək, bu da Vilmax firmasınındır, İngiltərə brendinindir. Yəni, çox gözəldir. Hər hansı bir sexdə istehsal olunmuyor. Firma məhsullarıdır, yəni gözəlliyi həmən baxan kimi görünür. Bu mənim nəzərimi çəkdi. Xanımlar, baxın, sirkə qabıdır. Eyni anda iki fərqli içkini və yaxud narşarab mantaki sirkəni eyni anda stolun üstündə yəni servis eləyə bilərsiniz. Çox maraqlıdır. Hə, i̇ki də eyni fərqli içkini
eyni anda servis edebilirsiniz. İç hissesinde misal üçün her hansısa bir içkini ve çöl hissesinde de başka bir içkini. Mesela iki renkte içkini elave eden de çok maraqlı görünür. Yoxlamışıq, bəli, eləmişiz. Gözel görünür. Çok güzel görsənir. Baxın, bu da çaynıkın içerisinde balaca çaynık. Görününce gözeldir. Həm də ki, məşhur bir firmanındır, Wilmax firmasının. Elə bir versiyalar da var. Kolba versiyasında yağlıq sirkəli. Həm başlığını əlavə edə bilirsiniz, həm də açıb belə əlavə edə bilirsiniz. Çox gözəldir. Xeyirli olsun, inşallah xanımlarımız gəlsinlər, alsınlar, süfrələrini gözəl bəzəsinlər. Paçabaçanın yəni taxta qapaqlı saxlama qabları hal-hazırda indirimdədir. Balacası 3 manat 90 qəpik, böyüyü 4 manat 90 qəpikdir. Tutumları da 1 litr və 600 bir tutum. Bax xanımlar, 10 gündən bir olur bu indirimlər. Ha, yəni hər gün gəlsiniz indirimi 10 gündən bir. Fərqli məhsullar, seçilmiş məhsullar indirimdə olur. Bu gün indirimlərdir. Baxın, bu gün və sabah indirimlər olacaq. Bəli, indirimlər bunlardır və sabah bitir artıq. Yaxınlaşıb sabahı əldə edə bilər. Sabah. Baxın xanımlar, bu dondurma sonunluqları. Baxın, evet. Bunlar 1 manatadır. Hal-hazırda 1 manatadır. Ne güzel. Bir de onu deyim ki, çatdırılma da var. Bəli, yani, həftənin şənbə günü bizim çatdırılmamız pulsuzdur, ödənişsizdir. Ünvanları çatdırırız. Sifarişlər yığılır. Həftənin bir günü, şənbə günü biz evlərə pulsuz çatdırılmamız. Baxın xanımlar, həftə içi sifarişlərinizi verirsiniz. Gözləyirsiniz, şənbə günü evinizə pulsuz çatdırılacaq. Amma həftə içi sizə təcili lazımdırsa, yəni ödənişlər evinizə qədər çatdırılır. Amma istəyirsinizsə, metroya ödənişsiz çatdırılma var hər gün. Bax, elə bugün. Həftə içi də, həftə sonu da. Həftə içi, həftə sonu. Nə vaxt istəyirsiniz, hansı metroya istəyirsiniz, ödənişsiz çatdırsınlar. Doğrudan da təşəkkür eləyirəm sizə, rəhbərliyinizə təşəkkür eləyirəm ki, bu gözəllikləri məhz elə Bakıda, Azərbaycanda təqdim edirsiniz. Xanımlarımız, alıcılar münasib qiymətdə istədikləri çeşitləri əldə edirlər. Digər məhsulları da göstərək. Burada da baxın. Bu da bir məhsul firmasındadır və digər məhsulları da servis qablarıdır. Bəli. Böyük sunumluq servis qablarıdır. Yenə deyirəm, bəlkə də restoranlar var, otellər var, bu ünvanı bilmirlər. Paşa Bahçı Azərbaycan səhifəsindən əlaqə yarada bilərsiniz. Və istədiyiniz məhsulları topdan satış qiymətlərini əldə edə bilərsiniz. Hətta məsələn, rayonlarda, bölgələrdə biznes qurmaq istəyən insanlar varsa, belə qab mağazaları varsa, əlaqə saxlayıb istədikləri məhsulu əldə edə bilərlər. Ünvanlarımız həm Instagram səhifəmizdə də qeyd olunub, həm telefonla əlaqə nömrələri, həm də ünvanımız qeyd olunub. Xanımlar, baxın necə maraqlı qaşıqlardır. Bilmaz. Firmasının yenə Wilmax firmasının ikili versiyada gəlib belə yeni paketlərlə ikili satılır. Qiymətləri də münasibdir. Məsəl üçün cütü 10 manatdır və 20 ildə qarantili var. Paslanmamağına sərt polad qrom 18 nikel. 20 il qaranti. Xanımlar, qiyməti baxıb 10 manatdır. 12 manatdır. Paslanmaz poladdan da cütü. Cütünün qiyməti 10 manatdır. 12 manatdır. Burada 7 manatdır. Bəzi brendlərdə işlənmiş qiymətlərdir, amma bizdə elə deyil. Bəli. 20 il zəmanətli, 20 il qarantili. Yəni bir çox mağazalarda bilirsiniz ki, çox bahadır bunların qiyməti. Birbaşa gəlin, rəsmi mağazadan əldə edin istədiklərinizi. OMS firmasında bizdə istənilən çeşid məhsulu var. Bunlar OMS firmasının ikili çaydanlarıdır, çaynik çaydanlarıdır. Titanium modeli var, granit modeli var və titanium rəngli modelləri var. Metal variantları var, yəni ikili ailəvi dəst çaynıklardır. Çox qəşəngdir. Orada qazan dəstləri də var. Qazan dəstləri də var, bəli. Bəli. Xanımlar, bunlar da indirimdədir, baxın. Qulpu da özündən olan granit yanmayan rəngli modelimiz. Yanmayan qazan dəstlərini baxa bilərsiniz. Xanımlar, bir baxın. Yəni istəyirsiniz sobada da bunu istifadə edə bilərsiniz. Granitdir. 9 qatlı granitdir. Ən yüksək keyfiyyətli granit modellərini özümüz sifariş vermişik. Bunun istənilən qatı var, amma biz ən yüksək keyfiyyətlisini sifariş vermişik. 9 qat. Çox qəşəngdir. Bu qazan dəsti də əsl bizim mətbəxə uyğundur. Çünki bizdə də qızılı işləmələr var. O da gold modelidir. Görürsünüz, hə, gold modelidir. Qırmızı rəngli. Xanımlar, bir baxın, qədimi belə qazanlar var. Bəli, o effekti veriblər, amma müasir granit 9 qatlı. Necə gözəldir həqiqətən. Çox bəyəndim bu dəsti və bu dəstdən inşallah sifariş edəcəm. İnşallah. Gözəldir. Bu da kürə versiyasıdır aşağıdakı.
hamısı dedi. Görün necə gözəl, maraqlı bir incəliklə işlənilib xanımlar, görürsünüz? Tam indiki müasir dizaynə uyğun. Bir sözlə bu gözəllikləri bilirəm ki, xanımların zövqünü oxşadı. Bilirəm ki, maraqlandılar. Səhifəyə keçin xanımlar. Hal-hazırda şərtləri aşağı hissədə qeyd edirəm. O şərtlərlə, yəni elə böyük bir şərtləriniz yoxdur. Bəyənirsiniz, qayda edirsiniz, başa-başa Azərbaycan səhifəsini takip edirsiniz. Bu videonun altında neçə dənə xanımlar var? Nə bilim, 500, 300, 1000, 10000, 15000 o xanımların içərisində random proqramı ilə keçirəcəyi hansı xanım Paşa Bahçe səhifəsini izləyir, qayd eləyib və bəyənibsə və alt hissədən şərh yazıbsa ki, Paşa Bahçe səhifəsini izlədim, həmin bir xanım Paşa Bahçedən möhtəşəm bir hədiyənin sahibi olacaq inşallah. Uğurlar arzu edirəm və ən sevimli izləyicimin qalib olmasını arzu edirəm. Mən deyərdim ki, hətta bu il ailə quran gənc xanımların da cehizlik seçimi olan dəstərdir. Mavi və qırmızı seçdim. Bəli, istənilən rəng seçdiklərimiz var, sadəcə onlar sifarişlə gəlir. Hal-hazırda bizim əlimizdə olan mavi və qırmızı. Şorumda olanlar bunlardır. Bəli, ağ mavi və qırmızı. Aha, demək, qiymətlər də çox münasibdir. Baxın, hansı bu nədir, bu nə firmasıdır? Bayban firmasıdır, yəni bir rəsmi distribütör bizi. Bunda Azərbaycan yəni Bakı rəsmi distribütör bizi. Xanımlar, Baybon firması, baxın, bir necə gözəl bir effekt veriblər. Aslı dəmir effekti veriblər, yeni effekti, yəni bunlar. Ən dəbdə olan, yəni bütün dünyada, Avropada ən dəbdə olan modeldir. Müxtəlif rənglərdə gəlir. Xanımlarımızda var, yəni görsünüz, dizayn olaraq fərqlidir. Ekstiqamətdə. Bəli, çox gözəldir. Belə şapka modelləri də var. Xanım, siz bayaq baxdığınız o bir maksim, belə qırmızı versiyası da var. Maraqlı, fərqli, gözəl qablar Paşa Bahçe Azərbaycan səhifəsində həm də münasib qiymətlərə.